Muğam sənətimiz zəngindir, qədimdir, tarixidir və ən sevindirici fakt ondan ibarətdir ki, bugün muğam sənətimiz dünyada məşhurdur. Bugün dünya ayaq üstə alqışlayır bizim muğam ifaçılarımızı və muğam sənətimizi. Hörmətli tamaşaçılar, 26 avqust, yəni sabah Beynəlxalq Azərbaycan Muğam Günü və İpək Yolu üzərində yerləşən ölkələrin musiqi günü kimi elan olunub. Azərbaycanda da muğam sənətinin yaşaması, inkişafı və təşəkkülü ilə bağlı bir çox iri miqyaslı layihələr həyata keçirilir. Onların arasında müxtəlif muğam müsabiqələri, müxtəlif muğam festivalları var və zaman-zaman proqramımızda bu festivallar və müsabiqələr haqqında sizi məlumatlandırırıq. Oktyabrın 12-sində Bakıda 4-cü Beynəlxalq Uşaq Muğam Festivalının final mərhələsi keçiriləcək və bu festivalda müxtəlif ölkələrdən olan təmsilçilər müxtəlif tərkibli beynəlxalq heyətdə olan münsiflər önü qarşısında çıxış eləyəcəklər və mükafatlandırılacaqlar. Sözü gedən bu festivalların ümumiyyətlə əhəmiyyəti və sonuncu haqqında bəyan etdiyim bu məlumatdan irəli gələn ən axırıncı xəbərlər ətrafında danışmaq istəyirik qonaqlarımızla birlikdə. Onlar artıq studiyadadır və böyük məmnuniyyətlə mən onları təqdim etmək istəyirəm. Kainat Gənclik Mərkəzinin direktoru, 4-cü Beynəlxalq Uşaq Muğam Festivalının Təşkilat Komitəsinin sədri Rahib Rəsulzadə bu səhər bizimlə birlikdədir və hörmətli sənətkarımız, çox tanınmış tarzənlərimizdən biri Azərbaycanın xalq artisti, 4-cü Beynəlxalq Muğam Festivalının Münsiflər Heyətinin sədri Ağa Səlim Abdullayev bugün bizimlə birlikdədir. Sizi də ürəkdən salamlayıram. Ağa Səlim müəllim, xoş gəlmisiniz hər ikiniz verilişimizə. Düzdür, bizim proqramımızın bir başqa güşəsində musiqiçilərimiz, lap gənc istedad əyləşib, onlarla da bağlı birazdan məlumat verəcəm sizə, amma ilk əvvəl sizin də hər birinizi mən ayrı-ayrılıqda salamlayıram. Rahib müəllim, buyurun, zəhmət olmasa, ilk öncə istəyirəm siz bir salamlayasınız tamaşaçılarımızı, daha sonra sözü gedən bu festivalla bağlı, onun hazırki iş prosesi ilə bağlı bir məlumat alaq sizdən, buyurun. Çox sağ olun. Mən də yeni günün tamaşaçılarını Təşkilat Komitəsi adından, Kainat Gənclik Mərkəzi adından salamlayıram, yeni gündə yeni uğurlar arzulayırıb, ün şənbə günüdür, yəqin ki, bizə baxanların sayı da çoxdur və məlumatlarımızın da onlara çatdırılmasında ictimai televiziyanın bu imkanından istifadə edirik və ya siz qeyd edilədiyiniz kimi bu Azərbaycan muğamı beynəlxalq səviyyədə tanınmasında bax, bu tarixin də böyük rolü var, bu 2010-cu ildə olub, Kanadada, Niagara şəhərində Azərbaycan muğamı və bayaq qeyd olunduğum ki, İpək yolu üzərində olan ölkələrin musiqi tədbiri kimi qeyd olunur. Bunun da tarixçəsi, başlanması birdən-birə olan deyil, uzaq Kanadada, soyuq Kanadada Azərbaycanın bu isti, gözəl muğamını bax beləncinə dəyərləndiriblər. Təbii ki, burada Azərbaycanda muğamla məşğul olan və muğamımızın əbədiləşməsində rolu olan tədbirlərin, şəxslərin və təşkilatların əməyi böyüdür. Bayaq siz bizim çıxışımızdan əvvəl mən efir izləyirdim. Beynəlxalq Muğam Mərkəzini qeyd elədiniz. Bəli. Və Beynəlxalq Muğam Mərkəzini də təşkil ölkə prezidentinin bilavasitə nəzarəti altında olub. Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyevanın xeyir duası ilə bu gözəl məbəd bizim sənətkarlarımızın ixtiyarına verilib. Hal-hazırda isə orada dünyanın ən mötəbər, ən gözəl sənətçiləri çıxış etmək arzusundadır. Bəli. Və biz də son 4 ildə, yəni biz 17 ildir uşaqlar üçün muğam festivalları təşkil edirik. Son 4 ildə, 2009-cu ildən qərarlaşdıq ki, bax, bu festivalı beynəlxalq səviyyədə təşkil edək. Öbür görüşlərimizdə də bu vaxtda demişdik, bilirsiniz ki, ilk ölkəmiz 2009-cu ildə Özbəkistan oldu. Təkcə Özbəkistanla bu beynəlxalq uşaq muğam festivalının təməli qoydu. Hal-hazırda sizin sualınıza cavab ola deyim ki, hal-hazırda Azərbaycandan başqa 8 ölkənin sifariş ərizəsi daxil olmaqdadır. Onların arasında Türkiyə, İraq, İran, Misir, Özbəkistan, Türkmənistan, Tacikistan, Qırğızstan və Azərbaycan daxil olmaqla. İndi ola bilsin ki, bu ölkələrin hər hansısındasa müəyyən bir proses ola bilər, o uşaqların
gəlməyə də bilərlər, amma biz güman edirik ki, əgər onlar özləri haqqında bildiriblərsə, biz güman edirik ki, onlar iştirak edəcək. Amma Azərbaycanda isə bu festivala hazırlıq yekunlaşmaq üzrədir. Yəni, Azərbaycandan iştirak edəcək hər bir yeni yetmənin, 16 yaşına da olan uşaqların, bayaq siz qeyd elədiniz, indi onlardan biri buradadır, biz onu... Şirvan zonası üzrə seçimlərdən necə deyərlər belə tapmışıq bir tapıntı kimi və Azərbaycan üzrə son müsabiqəmiz sentyabr ayının 20-si radələrində olacaq. Təhsil dərs ili başlayan kimi Bakı turu ilə də seçimlərə yekun vurulacaq. Təşəkkür edirəm Rahib müəllim. Siz söylədiniz ki, bizim indi ifa eləyəcək, birazdan istedadını nümayiş etdirəcək balamız Şirvan bölgəsindən. Şirvan bölgəsi belə çox qəribə bir təsadüf oldu. Şirvan bölgəsi üzrə biz elan eləmişdik, amma bu uşaq Naxçıvanı təmsil edir. Təsadüfən elanı eşidib valideynləri, müəllimləri imkan tapıb ora uşağı göndərirlər. Mən ümumiyyətlə qarşıdakı dəqiqələr ərzində maraqlanacağam, görüm bölgələrimiz də bu seçimləri nə cür apardınız və çünki istedadlı uşaqlar çoxdur bizim bölgələrimizdə, onlar necə seçildi? Buyurun. Ağa Səlim müəllim, sizi bir daha salamlayıram. Münsiflər heyətinin sədrisiz, bizim hörmətli sənətkarımızsınız və ən maraqlısı ondan ibarətdir ki, bu qədər uşaq arasında seçim bir qədər çətin məsələdir və bildiyim qədərincə münsiflər heyətinin tərkibi də beynəlxalq deyək ki, səviyyəli musiqiçilərdən, eyni zamanda beynəlxalq tərkibdən ibarətdir. Bir qədər siz də öz işinizlə bağlı məlumatlandırın bizi. Əvvəla, mən də Eyaq Rahim müəllim dediyi, sabahları bizim Azərbaycan Muğam günüdür. Bu Muğam günü münasibəti ilə bütün xalqımızı, bütün Muğam sevərləri təbrik edirəm. Bütün musiqiçilərimizi, Muğam işinə baxan bütün insanları təbrik edirəm. Bayramları mübarək olsun inşallah. İkinci də sizin o sözünüzə qüvvət, əlbəttə ki, 2009-cu ilə qədər biz öz respublikamızda seçim aparırdıq. Əlbəttə ki, öz respublikamızda seçim aparmağın özü də çətinlik törədirdi. Nəyə görə? Çünki bu rayonlara gedəsən gərək, bütün bölgələrə gedəsən, onlardan uşaq seçəsən. İndi bilirsiniz ki, vəziyyət də bir o qədər, yəni ölkədə əsas səslər o Qarabağda olur. İndi Qarabağda olan uşaqların da əksəriyyəti ayrı-ayrı regionlara bölünür və yaxud da ki, əksəriyyəti Bakıdadır. İndi bunları da tapmaq, bunları seçmək bir qədər həqiqətən çətindir. Ancaq çalışmışam ki, bu işin öhdəsindən gəlim. Yəni, bu 2009-a qədər tək mən bu işlə məşğul olmamışam, mənə köməkçilər də olub. Demək olar ki, Azərbaycanın çox tanınmış sənətkarları bu işdə köməkli eləyiblər. Axırıncı seçim turunda, yekun müsabiqənin yekununda demək olar ki, çox böyük sənətkarlar. Mən də adını çəkmək çoxsu, məsələn, xalq artistləri dünyalarını dəyişiblər. Yəni, Rahim müəllim bilir də, hamısı gəlib bizə yekun müsabiqənin yekununda kömək eləyiblər. Yəni, mənim üçün bir qədər asan o dövrdə, indikinə nisbətən asan olub. Ancaq indi sən təsəvvürlə ki, 8 ölkədən Azərbaycan da daxil olmaqla, indi bəlkə elə 9 ölkə oldu, bəyəqlər Rahim müəllim onu qeyd elədi. 9 ölkədən həm də onlarla bərabər münsifləri gəlir. Yəni, öz o münsiflər heyətinin üzvləri gəlir. İndi siz təsəvvür edin ki, xarici ölkələrdir. Bunların hərəsinin özünün öz bəli, tərzi var. Xalq musiqisi var, hərənin özünün öz muğamı var. İndi, əlbəttə ki, burada seçim aparmaq bir qədər çətindir. Ancaq bu 3 il ki, mən bu işlə məşğul olmuşam, yəni, bunun öhdəsindən... Beynəlxalq səviyyədə. Beynəlxalq, mən elə onu edirəm, yəni 2009-dan bu yana beynəlxalq səviyyədə olub da. Bunun öhdəsindən ki, gəlmişəm, indi valla çalışıram ki, yaxşı olsun. İnanıram ki, inşallah yaxşı olacaq. Uğurlu olsun işiniz. Biz davam eləyəcəyik söhbətimizi, amma bizim burada ifaya hazır olan bir Ayxan balamız var. Onu çox gözlətməyək, onun ifasına yer verək, yer ayıraq. Mən nəzərinizə çatdırıram ki, Ayxan Bünyadzadənin 12 yaşı var, Muğam sənətindən marağı böyükdür və görəyində inşallah gələcək göstərəcək. Nə dərəcədə bizim sevimli xanəndələrimizdən birinə çevriləcək, yoxsa yox, bunu yalnız vaxt deyəcək bizə. Mən nəzərinizə
xəbərinizə çatdırım ki, onu bu gün musiqiçilər müşahidə eləyəcəklər. Bu musiqiçilər, hörmətli tamaşaçılar, Baba Salahov adına Araz çalğı alətləri ansamblinin konsert meysterləri, tarzənləri, yəni hər biri özünün özlüyündə bir pedaqoq olan insanlardır. Qoyuları təqdim eləyək Rahib müəllim, hər halda tamaşaçılarımız yaxından tanısınlar. Xalıq Dadaşov, Baba Salahov adına Araz xalq çalğı alətləri ansamblinin konsert meysteri, tarzən, pedaqoq. Daha sonra Bəxtiyar Hüseynov kamançada ifasını təqdim eləyəcək və nağarada Xanlar Xan Mirzəyevin ifasını eşidəcək. Buyurun, sözü veririk musiqiyə və Ayxan Bünyadzadəyə. Şeyriyan səsənə ömürdən gedir. Vahid bu şey.
Çox sağ ol Ayxan. Təşəkkür edirik. Ayxan Bünyadzadə 12 yaşlı sözü gedən festivalın iştirakçısı. Müvəffəqiyyətlər diləyirik. Təşəkkür. Rahib müəllim, bir az əvvəl biz danışdıq. Elə Ayxanın ifasından sonra həmin suala qayıtsam məncə yerinə düşər. Çünki bölgələrdən seçilən istedadlardan biridir. Nə cür aparıldı seçim? Necə seçildi uşaqlar bölgələrdən və hansı nəticələri gördünüz? Deməli, hər il olduğu kimi biz Azərbaycan Respublikası Gənclər İdman Nazirliyinin, Mədəniyyət və Turizm Nazirliyinin dəstəyi ilə, hər tərəfli yardımı ilə bölgələrdə seçim aparmaq üçün həmin bölgələrin adı çəkilən qurumların nümayəndələri ilə görüşürük, onlara məktub yazırıq, rəsmi müraciət edirik və Hacı Əl-Səlim Abdullayevin də bu bölgələrdə mən deyərdim ki, olan nüfuzu və bu obyektivliyi bizim üçün şərait yaradır ki, bölgələrdə heç bir problemimiz olmasın. Yəni, seçimlərdə biz çətinlik, yəni təşkilat komitəsi olaraq çətinlik çəkmirik, çətinliyi çəkən münsiflər heyətidir, yəni səsləri ayırmaqdır. Bayaq Ayxanın adını çəkdiniz, dedim ki, Şirvan bölgəsi üzrə Qəbələ, Göyçay, Ağsu, İsmaili və digər rayonları ora cəlb eləmişdik həmin seçimə. Amma Ayxan hardansa məlumatı eşitmişdi və o özü də ora gəlmişdi valideynləri ilə, müəllimləri ilə. Çox sevindirici haldır ki, hər bölgədən, bəyək adları çəkdim rayonlardan bir uşaq seçildi, həm Qəbələdən, həm Ağsudan. Bəli. Və Ayxan da Naxçıvandan gəldi və indi xalq mahnısı ifa elədi, amma o Mirzə Hüseyn Səgahını demək olar ki, Hacı istəsə o vaxtda da deyər, tamam dəstgah oxudu öz yaşına görə, çətin bir qəzəllə. Bax, bu bizi cəlb elədi ki, bu yaşında uşaq o gözəl, böyük bir qəzəli əzbərləmək və onu musiqi dili ilə çatdırmaq, yəni potensialı var. Bu demək deyir ki, Ayxan 4-cü Beynəlxalq Uşaq Muğam Festivalında nəsə eləyə biləcək, biz onu bədminləşdirmirik, amma Bakı turu da var, o bir uşaqlar da var, ondan yaşca böyük, 16 yaş aralarında 4 yaş var. Güman edirik ki, Ayxan da hələ bu il, o səhnəyə, Beynəlxalq Muğam Mərkəzinin səhnəsində çıxacaqsa, bu onun üçün və müəllimi üçün də, onu hazırlayanlar üçün də böyük qələbədir. Mən bəyək adlarım çəkdim, yenə də qeyd eləmək istəyirəm, Beynəlxalq Muğam Mərkəzində kollektivi, Kainat Gənclik Mərkəzinin təşkil edib bu Muğam Festivalına daimə dəstək verir, yaradıcılıq imkanlarından bəhrələnirik. Həmin o səhnənin, həmin o zalın bütün imkanları bizim üçün taybatay qapılar açıqdır və biz orada özümüzü öz evimizdəki kimi hiss edirik. Demək olar ki, uşaqlara və yeniyetmələr olan qayğıdır və biz onlardan çox razıyıq. Həm bəyək dediyim dövlət qurumlarının, Gənclər İdman Nazirliyinin
hər tərəfli dəstəyi. İndi televiziyanın sərt qanunları olduğuna görə biz onların adlarını çəkməsək də, amma qoy eşitsinlər ki, bizə hər tərəfli yardım olan Azərbaycanda milli burjua nümayəndələri yetişib. Bax, bu tendensiya, bilmirəm, bu yaxınlarda sizin kanalda eşitdik ki, Spiegel qəzetində, jurnalında Mehriban xanım Əliyev haqqında böyük material verilib qəzetdə və orada bu söz işləndi ki, Hacı Zeynal Abdin Tağıyev ənənələrinin davamı kimi Mehriban xanım Əliyevanın bax bu Heydər Əliyev fondunda fəaliyyəti Azərbaycanda milli burjuaziyanın inkişafına xidmət edir. Nədir? Mədəniyyətimizə, səhiyyəmizə, elmimizə dəstək olmaqdır. Yəni onun simasında bizə yardımcı olan, bax bizim indi dildə deyək, sponsorlarımıza da öz minnətdarlığımızı bildirir ki, yəni tək dövlət qurumlarının hesabına yox, köməyinə, yardımına yox, həmin o şəxslərin, həmin o şirkətlərin də dəstəyinə arxalanaraq biz bu böyük layihəni gerçəkləşdirə bilirik. Və biz onlara öz minnətdarlığımızı bildiririk. Əlbəttə, dəstək olan hər kəsə uğurlar, müvəffəqiyyətlər arzu edirik, onların da öz işlərində. Çünki bilirsinizmi, o qurumlara, o insanların özünə də uğur lazımdır ki, sizə dəstək ola bilsinlər. Və Ağa Səlim müəllim, bir az əvvəl Ayxanın ifasını çox böyük bir heyrətlə izləyirdiniz burdan. Mən istəyirəm bir məsələyə toxunaq. Baxın, bu iştirakçı uşaqlarla xüsusi bir dərslər keçirilirmi, xüsusi bir hazırlıqlar aparılırmı, yoxsa hər şey onların öz öhdəsində buraxılır və siz münsiflər olaraq sonda yalnız nəticəni bəyan edirsiniz, yalnız deyək ki, qiymət verirsiniz? Mən bayaq sizin sualınıza ki, yəni ki, bunlar seçim zamanı bir çətinlik olmur ki, ümumiyyətlə, mən bayaqlarda qeyd elədim, 2009-cu ilə qədər bizim işimiz bir qədər asan idi. Nəyə görə? Mən bayaq qeyd elədim ki, öz respublikamızdan seçirdik. Özü də bizim burada seçilənlərin sayı da çox idi. Yəni, bir 15-16 uşağı, məsələn, biz respublikadan seçirdik. Hər il bizim 2009-a qədər təxminən 16, bəlkə 18 də uşaq olubdu. 20-yə yaxın uşaq seçmişdik. Bəli. Ancaq indi ki, bilirsiniz, bu xarici ölkələrdən də gələnlər var. Onların iştirakçıları ilə onlardan da hərəsindən bir iki dənə gələndə ya və yaxud da bir dənə gələndə hardasa gəlir onlardan da bir 12-13 nəfər onlardan gəlir. Bizim öz respublikamıza inanın ki çox az yer qalır. Hardasa bir 5-6 uşaq biz buradan respublikadan seçməyik. İndi siz təsəvvür eləyin ki bizim respublikamızda maşallah günü gündən muğama ki bu qədər qiymət var respublikamızda. Muğam həqiqətən də bu saat çox belə sevilən bir populyar bir demək olar ki, janrdır. Ona görə də hər evlərdə, hər ailələrdə uşaqlarını muğama qoyurlar, muğam dərsinə qoyurlar. Onların içindən 5 dənə, 6 dənə yaxşısını seçmək əlbəttə ki, çox çətindir. Bəli. Biz də çalışırıq ki, bu məsələn də Ayxan oxudu, mən Allah saxlasın onu. Çalışırıq ki, hələnçinə uşaqları seçək. O cür məsələn oxuyan uşaqları seçilsin, özü də muğam oxuyan uşaqlar seçilsin. Yəni dəstgah formasında ən əsas bizim işimiz odur ki, dəstgah formasında muğam oxuya bilsinlər. O ki qaldı sizin bir sualınıza da cavab verim. Əlbəttə ki, bunların da özlərinin bu uşaqların müəllimləri var. Yəni bunlar da hardasa musiqi məktəbində, istər rayonlarda, bölgələrdəki musiqi məktəblərində, istər ki Bakıdakı musiqi məktəblərində bunlarla müəllimlər məşğul olur. Yəni əvvəl onlar özləri öz siniflərində seçirlər. Hər müəllim hardasa bir 3, 4 və yaxud 5 öz uşağını göndərir. İndi siz təsəvvür edin ki, hər müəllim 3-4 uşağını göndərəndə Azərbaycanda da musiqi məktəbləri çoxdur. Bəli. Gəlir 500-600-də çıxır uşağın hesabı. Bunların içindən seçmək çox çətindir. Ancaq yenə də deyirəm ki, bunların əvvəlcədən musiqi ilə təhsilləri olur. Heç olmasa az da olmuş olsa musiqi ilə məşğul olurlar. Olmalıdır da, əgər olmasa onlar ifa edə bilməzlər. Mən çox üzr istəyirəm Rahib müəllim. Mən tamaşaçılarımıza bir məsələni söhbət edim, yadlarına salım, sonra siz davam eləyərsiniz. Bu dəqiqələrdə əziz tamaşaçılar, bizi yalnız siz izləmirsiniz. Bu dəqiqələrdə bizi İctimai Radio 90 FM-də yayımlayır və dinləyicilərimiz də radio vasitəsilə bizi eşidirlər və bizi dinləyən dinləyiciləri mən ürəkdən salamlayıram. Qulağınız 90 FM İctimai Radioda, gözünüz İctimai Televiziyada olsun və yada salıram.
çağırıram ki, biz 4-cü Beynəlxalq Uşaq Muğam Festivalının seçim mərhələlərindən danışırıq. Çünki sabah 26 avqust tarixi Beynəlxalq Azərbaycan Muğamı günü və İpək yolu üzərində yerləşən ölkələrin musiqi günü kimi elan edilib. Buyurun, Rahib müəllim, bayaq bir fikir səsləndirmək istədiniz. Hatta Səlim Abdullah biraz təvazükarlıq elədi seçimlərin çətinliyindən və seçimlərdə olan o proseslərdən danışdı, amma mən onun zəhmətini bir kəlmə ilə qiymətləndirəcəm. İndi tamaşaçılarımızla, FM 90 radio dinləyicilərimizlə Hacı Səlim Abdullayevin seçimdə yanılmadığını, yəni Münsifəliyyədin sədri olduğu kimi yanılmadığını bilinəcək. O da nə deyir? Bizim indi bir ifaçımız da var, Sədət qızımız. Ötən ilki 3-cü Beynəlxalq Uşaq Muğam Festivalının Grand Prix laureatıdır. Qalibidir. Bəli. O Grand Prix-ni alıb. Deməli, sizə bir söz deyim ki, Hacının dediyinə görə bizim bəli, indi çətinliyimiz seçim turunda çox çətindir. Özbək şaşmaqomu, Qırğız dastancılığı, Türkmən el sənətçiləri, Hindistan raqası filan. Bunların hamısı o qədər bir-birinə yaxındır ki, o səslər çalarında, səslər çalarında, müslər yeti və tamaşaçı üçün də kiməsə üstünlük vermək çətindir. Çətin olur. Həm də axı uşaqdır. Aydındır. Adamın, necə deyirlər, əli də gəlmir, ürək də gəlmir. Mən bir də əlavə edeyim, yəni biz keçən bu müsabiqədə də, yəni beynəlxalq müsabiqədə də 3 müsabiqə keçirmişik. İnanın ki, 3 müsabiqənin 3-ündə də o biri ölkələrdən gələn o müsiflər olmuyor. İnanın ki, onlar yetdilliyin əlində bizim muğama birinci yer veriblər. Yəni, heç, yəni mənim heç müdaxiləm olmadan, mən bir sədir kimi əmişə müşahidə eləmişəm ki, görək, yəni aşkarlıq olsun da, yəni düzlük olsun. Həmişə onlar özləri ilə görsən bizim muğama. Türkiyədən bir uşağın diskini göndəriblər, yəni biz onların disklərini də alırıq ki, maraqlanır kənsi bizim formata uyğundur yoxsa yox. Həmin o uşaq, indi o kanallarda, Türkiyədə bilirsiniz də, bu belə xalq mahnılarına, özlərinin o türkülərinə, filanlarına böyük müsabiqələr keçirilir. O uşağın laureatlarından biridir və biz ona qulaq astıq və təəccüb elədik ki, ilahi, indi o birilərlə bir yerdə bunların seçimini bunlar necə eləyəcəklər? Yəni çox uzun hava. Yəni, onlar bizim muğama uzun hava adı ilə müraciət edirlər. Bax, o həm uzun hava oxuyur, həm də qədim bir folklor nümunəsi ifa edəcək. Yəni, türkmənlər idi, türkmənlər bir o gün keçən səfər dediyimiz ki, bizim müsabiqənin qalibinin qardaşı, o da burada iştirak edir, getdi orada birinci yer aldı, bizim qızımız ikinci yer tutdu. Sədəf də bax, elə uşaqlarımızdan biridir. Məsləhət bildik ki, onu bugün bura dəvət eləyək və Sədəf üçün də xoş gündür ki, həm Beynəlxalq Azərbaycan Muğamı günü bugün tamaşaçıları öz səsi ilə salamlayacaq və çox xoş xəbərdir ki, mən televiziyadan çox radioda muğama qulaq asmağa xoş deyirəm. Doğrudan mı? Bəli, bunun spesifik xüsusiyyətləri var. Yəni, o bir şey də mən çox üzr istəyirəm, Səhlə, qeyd eləyim, sonra yadımızdan çıxarıq. Yəni, bu uşaqların sonra o yekun konsertində çıxışlarına bizim bu Azərbaycan televiziyası və radiosunun, Baba Salahov adına, Aras Xaşağalətdə ansambulun çox böyük köməyi var. Yəni, onlar axırda, yekunda həmən bu uşaqları, seçilən uşaqları yekun konsertində həmən ansambul müşahidə edirlər. Həm məşq edirlər. Həm məşq edirlər, onları hazırlayırlar yekun müsabiqənin yekununa, həm də ki, çox sağ olsunlar. Onları hazırlayırlar. O uşaqlar üçün də böyük bir xoşbəxtlikdir o. Çünki neçə illərin artıq ansambulu onlarla birlikdə ifa eləmək bu asan məsələ deyil. Vaxtın məhdudiyyəti prosesi var deyə biz indi bu 17 il ərzində uşaq muğam festivallarından çıxan o sənətkarlar artıq uşaq yox. İndi onlar sənətkarlar. Opera balet teatrının solisti var, əməkdar artist var. Yəni onların hamının adını sadalamaq istəmirik. Sadəcə bir arzu edərik ki, Kainat Gənclik Mərkəzinin bax bu təşəbbüsünə kimin nə dərəcədə imkanı varsa, yaradıcılıq imkanı, təşkilatçılıq imkanı, sizin kimi televiziya imkanı, efir imkanı və yaxud qəzet, mətbuat imkanı varsa, tək bu Kainat Gənclik Mərkəzinin ya Hacının, ya mənim məhsulum deyil. Biz bunu Azərbaycan muğamının inkişafı naminə edirik və etdiyimiz işin də nümunəsini gətirib göstəririk ki, baxın və dinləyin. Aydın mən elə gəlir ki, dinləsək, dinləyək, baxsaq dinləyək, daha dinləyək, yaxşı olar. Dinləyək, əlbəttə, Sədəf buyursun. Birine kimi her dem kalkar gayan alem.
aşıksan. Gəl, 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 ömrümün baharı. Gəl, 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 aşkımın vüqarı. Gəl, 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 ömrümün baharı. Gəl, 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 aşkımın vüqarı. Çox sağ ol Sədəf. Təşəkkür edirik və Sədəf bu gözəl mahnını bizə təqdim eləyən müddətdə mən yeni bir məlumat əldə elədim ki, artıq tələbədir bizim Sədəf. Asəf Zeynallı adına musiqi kollecinə daxil olub. Təbrik edirəm səni Sədəf. Uğurlu olsun. Hər halda sən bundan sonra nə nailiyyət əldə eləsən, amma onun əzəlində, əvvəlində bu müsabiqə dayanır. Uğurlu olsun işlərin. Və əlbəttə ki, biz arzu edirik ki, Rahib müəllim, bundan sonraki işlərinizdə yetişdirdiyiniz bax bu uşaqların fəaliyyətində yeni bir dalğa, yeni bir o uğur yaransın. İnşallah. Bu axı bizim musiqi sənətimiz üçün də vacibdir. Və mən bir məqamı istəyirəm vurğulayım hal-hazırda. Haşiyə çıxın, bəlkə söhbətimizə bir o qədər aidiyyatı olmaz bu, böyük və başqa bir mövzudur, amma biz Ağasəlim müəllimdən də bunu burada müzakirə edirdik Sədəf mahnını ifa eləyənə qədər ki, görün mahnının necə gözəl sözləri var. İnsanı vadar eləyir dinləməyə, qulaq asmağa, ömrümün baharı, eşqimin vüqarı, görün necə bənzətmələri var bizim mahnılardakı sözlərin və xahiş edirik bütün söz yazarlarından ki, bax bu cür gözəl və mükəmməl fikirlər dən ibarət sözlər yazsınlar. Eyni zamanda ifaçılar vacibdir ki, ifa edən zaman qulaq assınlar, müraciət etsinlər bu cür sözlü mahnılara. Bütün bunlar çox vacibdir. Rahib müəllim, yekun olaraq hər ikinizin, Ağasəlim müəllim, sizin də bir fikirləriniz varsa, buyurun. Yekun olaraq zəhməti olan, əməyi olan bütün bayaq adların çəkdiyimiz, çəkmədiyimiz şəxslərə, qurumlara, təşkilatlara, kütləvi informasiya vasitələrinin nümayəndələrinə, başda siz olmaqla öz minnətdarımızı bildiririk. Yəni, biz bu işi görməklə əlahiddə bir qurum kimi, yəni bir kənarda çəkilib bir iş görən qurum kimi özümüzü aparmırıq. Biz hamını, bizim devizimiz var, Kainat Gənclik Mərkəzi, həm də əməkdaşlığa dəvət edir. Yəni, biz hamısı üçün, hamı üçün açıqıq və biz bu mənada da 4-cü Uşaq Beynəlxalq Muğam Festivalının Beynəlxalq Muğam Mərkəzində keçirilməsində də əsas məqsədimiz odur ki, o xaricdən gələn qonaqlarımız, təzə gələn uşaqlarımız görsünlər ki, Azərbaycan balalarına dövlətimiz, hökumətimiz, xalqımız nə gözəl qayğı göstərir və bu gözəl binanı verib onların ixtiyarına. Həm məşq edirlər, həm mükafat qazanırlar. Onu da deyim ki, son 2 ildə artıq Qran Pri mükafatı bizim sponsorların dəstəyi ilə pul mükafatı şəklində formalaşıb. Yəni, burada xarici amil var. O ölkələrdən gələnlər də ola bilsin. Onlar bu qalibiyyəti əldə etsinlər. Yəni, onlar da hiss eləsinlər ki, artıq Azərbaycanda uşaqların mükafatında da müəyyən dəyişiklər. Gözəl diplomlar alırlar, gözəl hədiyələr alırlar və bundan başqa münsiflər heyəti də mükafatlandırılır. Bütün tamaşaçıları dəvət edirik. Giriş dəvətnamə elədik. Bizim mərkəzlə
internet səhifəsində əlaqə saxlaya bilərlər, bizə müraciət edə bilərlər. O muğamı sevən, muğamla yaşayan insanlarımız yaşından asılı olmayaraq o zalda görməyimizə həmişə çox şad olardıq. Və yenə dediyim kimi, güman edirik ki, bu ildə sədəfin davamı olaraq Azərbaycana yenə bir gözəl səs bir uşaq. İnşallah. O da gələr ya Əsəd Zeynallı adına kollecə daxil olar, ya Milli Konservatoriyumuza, o artıq onun öz necədir seçimi olacaq. Aydınlə. Sizə də minnətdarım. Çox sağ olun, Rahim Məlim. Acıya da uğurlar. Mən Buyurun. Də seçim turunda, yəni seçdiyimiz uşaqlar ki, yoxdur, axırda yekun müsabiqənin yekununda keçirək edəcəklər. Onlara müvəffəqiyyət arzulayıram. Onlara mən yəni ürək-dirək verirəm ki, xaricdən gələn 8 ölkə qabağında, yəni bizim başımıza Azərbaycanın muğamını daha da yüksəklərə qaldırsın. İnşallah. Təşəkkür edirik sizə. Çox sağ olun hər ikiniz. Mən bir daha da salıram ki, bizim qonaqlarımız Kainat Gənclik Mərkəzinin direktoru, 4-cü Beynəlxalq Uşaq Muğam Festivalının Təşkilat Komitəsinin sədri Rahib Rəsulzadə, Azərbaycanın xalq artisti, hörmətli professor, 4-cü Beynəlxalq Muğam Festivalının Münsiflər Heyətinin sədri Ağa Səlim Abdullayev idi və əlbəttə ki, Ayxan Bala, Sədəf balamız uğurlar sizə, musiqiçi yoldaşlara təşəkkürümüzü bildiririk. Biz muğam sənətimizdən danışdıq, onun inkişafından və bu istiqamətdə aparılan işlərin zəruriliyindən söz açdıq, hörmətli tamaşaçılar. Muğamımız misilsiz bir incimizdir, onu qorumalıyıq, onu yaşatmalıyıq, onun bizimki olduğunu bütün dünyaya dönə-dönə sübut edib bəyan etməliyik və əlbəttə ki, nəsillərdən nəsillərə böyük bir şərəf və ləyaqətlə ötürməliyik.